Salam değerli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün size satışı olan daha bir mənzili təqdim edirəm. Başlamadan öncə 2 saniyənizi ayırıb kanalımıza abunə olmağı, videonu bəyənməyi və bu gözəl mənzil haqqında fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Mənzil yerləşir 28-də köhnə çay fabrikinin yanında Sematurun bağına yaxın ərazidədir. Yeni tikili binada yeni təmirli və yaşayış olmamış bir mənzildir. İndi otaqlarda hər bir şey sizə göstərəcəm. İlk öncə ərnəv olaraq başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağ tərəfdə bu gördüyünüz qardırov mebeli yığılıbdır. Tam axıra kimidir. İçini də göstərin sizə dərinliyini, yəni təxmini təsəvvürünüz olsun. Dərinlik də yaxşıdır, şkaflar da çoxdur. Yəni əşyaları yerləşmək üçün kifayət qədər yeriniz var. Burada pəmpaltar asmağa, əyləşib ayaqqabı geyinmək üçün də yer nəzərə alınıbdır. Girişdə döşəmə, isti döşəmədir. İşıqlandırma da lüstr və spotlardan istifadə olunub. Bu hissədə tresuar yeri düzəldirib. Bura işıqlar da yerləşdirilibdir. Böyük bir güzgü yerləşdirib, mebel işləmələr. Bir sözə gözəl, işıqlı mənzilin giriş hissəsi var. Orada da yenə işıqda maraqlı tablolarla istifadə olunubdur. Girişdən sol tərəfdə isə mənzilin bir sanuzeli yerləşir. Mənzildə ümumiyyətlə 2 dənə sanuzeli var. Oranı da göstərəcəm sizə. İlk öncə buranı göstərim. Gözəl təmiri var dediyim kimi. Rənglər də hamısı bir-birinə uyğunlaşdırılıbdır. Deməli burada ara kəsmə duş qabın yığılıb. İçərisi də genişdir. Aksesuarlar görürsünüz. Hamısı hazırdır. Qızıl rəngli aksesuarlardan istifadə olunubdur. Moydadır. Unitaz, su şilka. Bir sözlə hər bir şey hazırdır. Və keçək, indi bir-bir otaqları sizə göstərim. Buradan daxil oluruq mənzilin qonaq otağına. Çox geniş kvadrat şəklində qonaq otağı var. Təxmini ölçüsü, belə deyim, 35 kvadrat olar, bəlkə biraz da artıqdır. Mənzil, belə deyim, 2 otaqdan 3 otağa mətbəx studiya şəklində dizayn olunubdur. Görürsünüz, mətbəx mebeli də burada yığılıbdır, keyfiyyətli mətbəx mebeli yığılıbdır. Tam axıra kimidir. Gəlin, içərisini də göstərim sizə. Yəni, şkafı da çoxdur. Görürsünüz, tam axıra kimi yığılıbdır. Üstü mərmərdir. Deməli, burada qaz peçi aspirator qoyulubdur. Soba da qoyulub. Burada qab yuyan. Ümumiyyətlə, mənzildə paltaryan bütün texnikalar hamısı qoyulub, hazırdır. Görürsünüz, bu tərəfdə televizorumuz da var. Yenə gözəl təmiri var. Dediyim ki, gözəl tablolardan, bura işıqlardan istifadə olunub. Mərkəzdə gözəl lüstrumuz, spotlar yenə öz yerində və mənzilin bir eyvanını burada deməli cam balkon yığılıb, görürsünüz paltaryan da burada yerləşdirilibdir, istilik sistemi kombidir, aparat da görürsünüz qoyulub, hazırdır. Belə, bu hissəyinə göstərim, burada da deməli aksesuarları yerləşdirmək üçün, əşyaları qoymaq üçün yer nəzərə alınıbdır, aşağı hissədə şkafdır. Pərdələr asılıb, bu hissədə ikili lüstr yerləşdirilibdir, təhlil lüstrdən istifadə olunub, gözəl pərdə də yerlə asılıbdır, döşəmə keyfiyyətli parketdən istifadə olunubdur. İndi isə keçək, otaqları sizə göstərim. Buradan keçirik mənzilin əsas yataq otağına. Otaqlarda təmirlər eynidir, sadəcə müəyyən fərqlər, məsələn, lüstrların fərqində. Pərdələrin rəngində fərqlər var, yəni təmir ümumi olaraq eynidir. Buranı da göstərim, deməli mənzilin eyvanına, bu yataq otağından da çıxış var. Yenə indi qaydalı pərdələr asılıb, kondisionerin yeri qoyulubdur. Burada deməli taxtın yeri bu tərəfdə nəzərdə tutulubdur. Görürsünüz, bura işıqlar, lüstrumuz var, gizli işıq. Bu da qoyulubdur və TV internet çıxış burada nəzərə alınıbdır. Və bu yataq otağının özünə məxsus ayrıca sanuzeli də var. Buranı da göstərim sizə. Buranın da çox gözəl təmiri var. Yəni, mən çox bəyəndim. Deməli, burada nəyimiz var? Ara kəsmə duş qabin yığılıb. İçərisi çox genişdir. Görürsünüz, yenə qızıl rəngli aksesuarlardan istifadə olunubdur. Unitaz. Burada əşya yerləşdirmək üçün divarlı şkaf yığılıbdır. Burada yerləşdirəcəksiniz əşyalarınızı. Moydadır. Yenə eyni qayda ilə su şilka. Və burada ümumiyyətlə, sanuzellərdə girişdə olduğu kimi isti döşəmədir. İndi isə keçək, ikinci yataq otağını göstərim, sonda isə mənzilin məlumatlarını bir daha sizin nəzərinizə çatdıracaq. Buradan isə daxil oluruq mənzilin ikinci yataq otağına. Dediyim kimi, otaqlarda təmir ümumi olaraq eynidir, müəyyən fərqlilər var. Burada da yenə eyni qayda ilə
pərdə açılıb, lüstrumuz gizli işıqlar, taxtın yeri bu tərəfdən nəzərdə tutulubdur, bura işıqlar qoyulub, hazırdır. Və buradan da bayaq göstərdiyim eyvana buradan da çıxış var, hansı ki paltaryon qoyulmuşdur, yəni cam balkon yığılan eyvana. Buranı da bir daha ümumi belə təmirini də göstərim və burada yenə balaca divar içi şkaf da yığılıb, burada nəsə yerləşdirmək əşya qoya bilərsiniz. Belə mən demək olar hər bir şeyi sizə göstərdim, mənzilin məlumatlarını bir daha sizin nəzərinizə çatdırım. Mənzil yerləşir 28-də, köhnə çay fabriki yanında, Səməd Vurğun bağına yaxın ərazidədir. Yeni çili binada, yeni təmirdən çıxmış və yaşayış olmamış bir mənzildir. Ölçüsü 108 kvadratdır. Gördüyünüz şəkildə satılır, yəni texnikalar qoyulub. Dediyim kimi paltaryon, qabiyon, sobalar, televizor, yəni bu şəkildə satılır. Mənzil yerləşir 11-ci mərtəbədə, yeni çıxı binanın 11-ci mərtəbəsindədir və start olaraq qiyməti 352.000 manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.